Salam əziz izlədilər. 7-ci e, siniflər üzrə yeni kitabımızdan çalışmalarımızı davam eləyirik. Səhifə 89. Artıq yeni e, dərs seçhadlə və onun standart şəklidir. Və onu da hər videoda əvvəl dediyəyim kimi uşaqlar e, videolarda, yəni dimin və xotə güvən testinin, namazov testinin, yəni əlavə çalışmaq istədiyiniz testlərin video izahını bilmək istəyirsinizsə mənə WhatsApp-a yaza bilərsiniz. WhatsApp-a açıqlama qismində qeyd edəcəm. Deməli, çoxhədli və onun standart şəkli. Uşaqlar, çoxhədli nədir? Biz artıq bir hədlini bilirik. Yeri gəlmişəm öncəki videolarımın hamısında öncəki səhifələr hamısı var. Yəni hər bir çalışma, hər biri var. Baxa bilərsiniz. Çoxhədli nədir? Bir hədlərin cəminə çoxhədli deyilir. Məsələn, bu bir hədlidir. Məsələn, bax bu da bir hədlidir. Bu yazdığım da bir hədlidir. Əgər bu onları toplasam, alınan ifadə olar. Çoxhədli adlanır. Və əgər e, çoxhədlinin hədlərinin sayı neçədisə, biz ona bax o adla deyə bilərik, necə? Məsələn, indi burada 3 dənə hədd var axı. Deyəcəyik 3hədli. 2 dənə hədd olanda deyirik 2hədli. Çoxhədli də deməli iştirak edən bir hədlərin ən böyük dərəcəsinə elə çoxhədlinin dərəcəsi deyəcək də hal-hazırda çoxhədliğimizdə hər bir bir hədlini araşdırsaq birinci bir hədlinin dərəcəsi üstdür yuxarıda. Dərəcə necə tapılırdı? Dəyişənlərin üstü toplanırdı da. İkinci bir hədlimizin dərəcəsi 1 idi çünki b-nin üstü 1. 3-cü bir hədlimizin isə dərəcəsi uşaqlar 0 idi. Buna həm də yadınıza saxlayın sərbəst hədd deyirlər. Yəni əgər dəyişəndən asılı deyilsə, dəyişəndən asılı deyilmə nə deməkdir? Yəni bir sözlə yanında dəyişən yoxdursa, buna sərbəst hədd deyəcəyik. İndi sərbəst hədlərin də dərəcəsi 0 olur axı. Hal-hazırda ən böyük dərəcə 3-cü dərəcə olur. Deməli, bu çoxhədlinin dərəcəsi 3-dür. Və ən böyük dərəcəli bir hədlinin əmsalı, əmsal bududu da baş əmsal adlanacaq. Baş əmsal deməli ən yüksək dərəcəli bir hədlinin əmsalı deyəcək. 3 isə sərbəst həddir. Sərbəst hədd. Hmm, bax bu axırıncı 3-dən danışıram. Bunlar uşaqlar bizim anlayışlarımızdır. Və Standart şəkildə çoxhədli anlayışından da istifadə edəcək. Standart şəkildə çoxhədli nədir? Çoxhədlidə iştirak edən hər bir bir hədlə gələk standart şəkildə olsun və çoxhədlidə oxşar bir hədlə olmasın. Oxşar bir hədlə nədir? Məsələn, 3x kvadratı ilə 4x kvadratı bir-birinə oxşar bir hədlə sayılır. Tərifini necə demişdik? Hərfi hissələri bərabər olan bir hədlər, oxşar bir hədlər adlanır. Davam edək. İndi isə gəlmişik axılar çalışmalarımıza baxaq. Görək bizdə nələr var. Çalışmalarımız başlayır. Səhifə e, necədir? 90-lı. Aha. Baxaq. Deməli 1-ci də nə deyir? Verilmiş çoxhədillərin hədlərini nümunədə göstəldiyi kimi cədvələ yazın və çoxhədin dərəcəsini qeyd edin. Hə, deməli siz bax bu çoxhədillərin hamısını bir-bir bu cədvəl, hər biri üçün bu cədvəli qurmaq lazımdır. Orta yazacaqsınız birinci hədd, ikinci hədd, üçüncü hədd, dördüncü həd, sərbəst hədd və dərəcə. İndi mən cədvəl çəkmirəm, amma hər biri üçün bax sizin üçün bu şəkildə yazacam ki, sizə kömək olsun. Uşaqlar, onu da deyim ki, video sizə yararlı olanda mütləq abunə olub like atmağı unutmayın. Məsələn, mən izləyirəm, görürəm ki, bizim izləyicilərimiz heç mənə abunə də olmuyor. E, yəni mən bunu düzgün saymıram. Əgər kanaldan yararlanırsınızsa, Abunə olmaq belə bir, bir iş deyil, amma mənim kanalıma dəstək olmuş olursanız, yəni zaten yararlanırsınızsa, yəni dəstək də olmaq belə bir çətin bir şey deyil. Deməli, bu çoxhədli də, uşaqlar. Fikir verin. Sən nəyə yazacaqsan? 1-ci həddi xaniya yazmayacaqsan. Bax mən onun altından yazıram da, 1-ci hədd 2x-dir. 2-ci hədd 5y-dir sərbəst həddi c hə sərbəst həddi isə -12-dir. Siz elə belə də yaza bilərsiniz. Yəni də cədvəl falan çəkməkdir. Yoxdur. Bir dənə yanına dərəcəsi yazarsınız. Dərəcəsi deməli necə olacaq uşaqlar? Nə dedik? İçindəki bir hədlərdə ən yüksək dərəcə. Birinci bir həddinin dərəcəsi 1-dir, ikinci bir həddinin dərəcəsi 1-dir, üçüncünün isə ümumiyyətlə 0-dır. Deməli dərəcə nə oldu? 1. Sonra B bəndi -6x4 üstəgəl bundan sonrasını bir az aşağılar sürətli deməyə çalışacağam. Yəni birinci də sizə ətraflı izah elədim nəyi necə tapacağam. O yzdan bunları sürətli getmək istəyirəm. Birinci hədd, ikinci hədd, üçüncü hədd, bax bunu. Bunun özünü köçürdürsüz bu bu şəkildə. Bu isə sərbəst hədd dərəcə isə uşaqlar olur 4. Yəni hər dəfə dərəcəni necə tapacağımı demirəm, çünki daha izah edədim. Və bir hədlərin dərəcəsini tapmaqda çətinlik çəkirsinizsə, bir hədlilər haqqında olan bax bu dərslikdə və yax da mənim kanalımda bir hədlilər üçün başqa videolar da var. Yəni əvvəl illərdə çəkdiyim videolar da var. Orda da çox ətraflı izah eləmişəm, çox ətraflı. Deməli bu 1-ci, had, 2-ci, 3-cü, 4, 5 və bu da 6-cı həddə. Hətta sərbəst həddimiz yoxdur burada. Amma burada mən ə, baxıram ki, əvvəlcə gəlin silə, onda belə yazmırıq. Əvvəlcə biz bunu bir az sadələşdirək, oxşar hədləri islah edək. Axı bu standart şəkildə bir hədlidir, çoxhədli deyil. E, çox hədli deyil daha doğrusu. Hardan bildim? Baxın, a b kvadratından 3 dəfə iştirak edibsə, bu oxşar hədlər sayılır. Biz bunları islah etsək, yəni oxşar hədləri bir-birinə toplayıb çıxmağa islah deyirlər. AB kvadratı ilə AB kvadratı bir-birini sıfıra aparır, bilirsiniz? Yerdə qalır 1 dənə A kvadratı B və davamını isə köçürdürəm. Niyə? Çünki 8-in oxşarı yoxdur, 7-nin oxşarı yoxdur və birinci həddində oxşarı yoxdur. Onda yazıram, bu birinci hədddir, bu ikinci qarşısındakı mənfi ilə bərabər ha. Bu üçüncü hədddir, bu isə dördüncü. Həd. D bəndindən davam edək. Yəni artıq bunu köçürtdüm ki, videonun vaxtına çox getməsin. Basıram birinci ki, ox oxşar hədlər varmı? Yoxdursa, burada hər birinə dərəcə həddini müəyyən edirəm. Birinci hədd, ikinci hədd, üçüncü hədd, bu isə sərbəst hədd. Sonra E variant. Burda da əvvəlcə baxıram ki, oxşar hədlər varmı? Bağ 12a-dan başqa yoxdur. Bu olur birinci hədd. 0,6b-dən başqa yoxdur. Bu olur ikinci hədd. E, -3,97c, bəli, burada da bir dənə c var. Bunları birləşdirsək toplama əməliyyatı olmalıdır. Niyə? Çünki ikisi də mənfidir. Ona görə bunlar birləşib -4,9də getdiyəcək c. Bu da olacaq bizim üçüncü həddimiz. 12ab-dən yoxdu bu oldu dördüncü hədd. Bunu artıq istifadə elədik. Bax bunları burdan silək. Və bu isə olur nə, uşaqlar? Sərbəst hədd. 2 nömrəli çalışma. Verilmiş çoxhədillərin hədlərini və dərəcələrini müəyyən edin. Yenə də bayaqki kimi yazacayıq və Gəlin bunu artıq PDF-in üstündə yazım. Niyə? Çünki bir də köçürtmək videonu çox vaxtını çox xaldır. Hədləri deməli birinci hədd, baxın uşaqlar, ikinci hədd mən sözlə dan deyirəm. Siz onu dəftərlərinizdə artıq yazarsınız. Bu isə sərbəstə. Dərəcəsi isə oldu 5. B bəndi. Birinci hədd, ikinci hədd, sərbəst hədd dərəcəsi isə olur 4. 1-ci hədd, 2-ci hədd, 3-cü hədd qarşıdakı mənfi ilə. Sərbəst hədd dərəcəsi isə olur 5. Burda 1-ci hədd, sərbəst hədd dərəcəsi olur 5. Burda oxşar vahid varımı yoxdur. 1-ci hədd, 2-ci hədd, 3-cü hədd x-in kvadratının qarşıdakı mənfi ilə bərabərdir. 4-cü hədd dərəcəsi isə olur 7. Yəni dərəcənin tapılmasını artıq bayaq izah etmişəm. Yəqin ki, bilərsiz ki, o 7 adamdır. 1-ci hədd, 2-ci hədd, sərbəst hədd dərəcəsi isə olur 4. Belə, uşaqlar. Keçək 3-cüyə, onda yazaq. Oxşar toplanları islah edərək, islah bayaq dedim nə idi? Çoxadilləri standart şəkllə gətirin. Baxaq onda, uşaqlar, burada 10xy - 6xy nə qaldı? 4xy. Bir də üstünə gəliblər üstdə nə xisilir? Neçə elədik? 7xy. B bəndinə baxaq. 4x^4 bunun oxşarı hardadır? Bir də 7x^4, düzdür? Bunları hesablasaq 4x^4 - 7x^4 görünəndə O da neçə edir? Mənfi 3x-i 4 edir. Getdi bunlar. Mənfi sonra belə deyim, e, görünüş cəhətindən gözəl olsun deyə dərəcələri azalan sıradə düzək. Birinci 4 dərəcəni düzdüysə, sonra kvadrat dərəcə var. Amma kvadrat dərəcənin oxşarı yoxdur. Buna görə özünü köçürdürəm. Bunun üstünə xətt çəkdik. Hə, -5x ilə +6x bir-birinin oxşarıdır və toplayanda +1x edir. Niyə? Çünki -5 ilə +6 +1-dir. Sonra C variantı 6ab - 11ab yazıblar. Nə qaldı bu bu x-in payında? -5ab, düzdürmü? Yazaq -5ab və üstə gəl 3a kvadratının oxşarı yoxdur deyə elə üstə gəl 3a kvadratı b yazıram. Oldu. Standart şəkllə gətirdik. Başqa bura da baxaq. 5a kubu ilə 2a kubu bir-birinə oxşardı. Bunlar birləşəndə 7a kubu eləyir. Bundan da üstünə xətcəkə. Sonra dedik bir az kiçik dərəcə. Alt, A kvadratı ilə A kvadratı birləşir, x də müsbətdir. O yuzdən 2A kvadratı edir. Mənfi -12 yox, sonra A var, bəli. A oxşarı yoxdur, köçürtdük. -12 ilə -20-də eləyir -32. Belə. Sonra 4-cü bu səhifənin uşaqlar sonuncu misalı. Verilmiş çoxhədillərdən 3a^2 + b iki hədlisinə bərabər olan oğlanı müəyyən edin. Aha. Deməli biz ne edəcəyik? Biz bunları bir-bir sadələşdirəcəyik, islahə edəcəyik, standart şəkllə gətirəcəyik və hansının cavabından bu alındısa, ona dairələyəcək. A bəndinə baxaq. Deməli 4a kvadratı oxşarı nədir uşaqlar? Mənfi -a kvadratı. Birləşəndə nəçi eləyirik? Müsbət 3a kvadratı, yəni a bəndini sadələşdiririk. Sonra -4b ilə 16b və bir də də bir ö, 16 deyim. 17b və burada da bir -b var. Bunlar nəçi eləyir? Mənfi -4b ilə müsbət 17b eləyir 13b. Bir dənə də b çıxıblar qalıb 12b. Buna oxşar oldumu? Olmadı. Çünki bizdə artıq 12 oldu. Bu deyil. B bəndinə baxaq. 12a kubu. Başqa oxşarı yoxdur deyən, olduğu kimi köçürdürük. Sonra bir az aşağı dərəcə a kvadratındadır. Mənfi -9 kvadrat. Oxşarı yoxdur deyən bunu da köçürdürük. Mənfi -9b ilə +6b və üstünə də bir dənə b gəliblər. -9b ilə 6b eləyir -3b. Üstünə də b gələndə eləyir -2b. Bizə verilənin eynisidirmi? Xeyr. C variantı yüksək dərəcə kvadratlardır. -0.7 və -2.3 birləşəndə nə olar? -3a kvadrat. -7b ilə +7 8b birləşəndə müsbət b verir. Bizə verilənin eyni sistemi? Xeyr. Niyə xeyr? Çünki qarşısında mənfidir. D variantına baxaq. 1.8 a kvadratı ilə 1.2 a kvadratı. Ki görə a kvadratatların seçdim də oxşardı axı. Üstə gələndə nəçi eləyir? 3 a kvadrat. Yaxşı. Sonra -4 4.2 b ilə 5b və üstə də 0.2b. Baxaq nə edir. -4.2-dən 1.2-ni çıxanda qalır mənfi 3 uşaqlar mənfi 3 yoxdur nəyə qarışdı bu da niyə bunla hə deməli bu eləyir bu eləyir 0.8 0.8-in də üstünə 0.2 gələndə eləyir 1b yəni üstəgəl 1b bizə verilən neynisidirmi bəli artıq demə növbəti uşaqlar səhifə, növbəti videoda olacaq. İzləməyi yendirəm. Abunə olmayanlar xahiş edirəm abunə olaraq izləyin. Çünki kanaldan yararlanırsızsa mütləq abunə olmağınız lazımdır. Həm elə kanala dəstək olsun deyin, həm də bu sizə yararlıdsa niyə də dəstək olmayasınız? Oldu uşaqlar, gələn videoda görüşərik. Like edib şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Sizin fikirləriniz mənim üçün maraqlı olur. Hamısını bir-bir izləyirəm, oxuyuram.